Alternativ enerji. Alternativ enerji iki hissəyə bölünür. Bərpa olunan və bərpa olunmayan. Bərpa olunan enerji mənbələri bunlardır. Günəş, külək, su ehtiyatları. Bərpa olunmayan enerji mənbələrinə isə daş kömür, neft, qaz, torf aiddir. Külək enerjisi. Bu enerjidən insanlar qədim zamanlardan yel dəyirmanlarında dən üytmək üçün istifadə edirdilər. İlk dəfə dəyirmanlar Çində və Misirdə quraşdırılmışdır. Azərbaycanda orta əsrlərdən başlayaraq, yel dəyirmanlarında düzən rayonlarda, xüsusilə Abşeronda geniş istifadə edilirdi. Külək enerjisi bərpa olunan enerji olaraq son vaxtlar çox yayılmışdır. 2010-cu ildə dünyanın 80 ölkəsində onların ümumi gücü 200 kilovat olmuşdur. Böyük külək mühərrikləri ölkələrin ümumi elektrik xəttinə qoşulmuşdur. Kiçikləri isə ayrı-ayrı bölgələri təmin edir. Yer altından çıxarılan yanacaqdan fərqli olaraq külək enerjisi tükənmir. Hər yerdə işlənilə bilər və ekoloji cəhətdən təmizdir. Külək Xəzər sahili boyu ensiz zolaqdan, Böyük və Kiçik Qafqaz dağları arasındakı hava dəhlizindən Azərbaycan ərazisinə daxil olduğundan bu ərazilərdə küləyin tez-tez güclənməsi müşahidə olunur. Su elektrik stansiyası. Su elektrik stansiyası suyun məcra axınlarında və qabarma proseslərində su kütlələrinin enerji mənbəyi kimi istifadə edən elektrik stansiyasıdır. Su elektrik stansiyasının bəndləri və su anbarlarının konstruksiyası adətən çayların üzərində tikilir. Su elektrik stansiyasının iş prinsipi kifayət qədər sadədir. Bütün energetika avadanlıqları bilavasitə su elektrik stansiyasının binasında yerləşir. Bundan başqa binada su elektrik stansiyasının iş prosesinin idarə edilməsində istifadə edilən hər cür avadanlıqlar, kontrol quyruqları, bölüşdürücü və bir çox başqa qurğular yerləşir.